Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 29-da Türkmənistanın Baş Nazirinin Ticaret Kompleksi üzrə müavini Batır Attayevin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycan-Türkmənistan iki tərəfli əlaqələrinin inkişafından məmnunluq bildirilib, ölkələrimiz arasında iqtisadi və humanitar sahələrdə əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiyanın bugün Bakıda keçiriləcək iclasında müzakirə ediləcək məsələlər qeyd olunub. Energetika, nəqliyyat, logistika, malların qarşılıqlı təchizatı məsələləri barəsində fikir mübadiləsi aparılıb. Söhbət zamanı Azərbaycan ilə Türkmənistan arasında ticarət dövrəsinin artdığı qeyd edilib, qarşıdakı dövrdə bu dövriyyənin daha da genişlənməsi üçün birgə layihələrin həyata keçirilməsinin vacibliyi vurğulanıb. Eyni zamanda gəmi qayırma, gəmi təmiri və digər sənaye sahələrində əməkdaşlıq imkanları müzakirə edilib.